Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Yolu keçmək istəyən piyadanı maşın vurdu, o hadisə yerində keçindi. Toydan qaydan dostlar qəzaya düşdürər, bir nəfər öldü. Şabranda yaşayış binasında baş verən yanğında 3 nəfər tüstüdən zəhərləndi. Evdən 5000 manatlıq qızıl geyim və məişət əşyaları uğurlandı. Kürəkəni tərəfindən yandırılan qadının vəziyyəti ilə bağlı son məlumat açıqlandı. Tovuz rayonunun Bozalqanlı kəndində yol qəzası baş verib, qəza zamanı 5 nəfər ağır xəsarət alıb. Doqquz yaşlı Nəbi Sultanoğlu namazlı idarə etdiyi avtomobillə qəza törədib. İdarə etmədən çıxan avtomobil dəmir daha sonra ağac dirəyə çırpılıb. Nəticədə maşın dərəyə aşıb. Sürücü 22 yaşlı Talif Valioğlu Aslanov, 23 yaşlı Murad Qoşqaroğlu Səmədov, 23 yaşlı Emin Nofəloğlu Əmraslanov, 23 yaşlı Səid Səfəroğlu Namazov xəsarət alıblar. Onlar təcili tibbi yardım maşını ilə Tovuz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Yaralılardan Murad Səmədovun vəziyyəti ağır olduğundan onu əməliyyat ediblər. Amma yenə də Murad Səmədovun həyatını xilas etmək mümkün olmayıb. O, həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Aparılan ilkin araşdırma zamanı məlum olub ki, ölən və xəsarət alanlar toy məclisindən gəlirmiş. Faktla bağlı araşdırma aparılır. Biləsuvarda yolu keçmək istəyən piyadanı maşın vurub, o elə hadisə yerində keçinib. Rayonun Zəhmətabad kənd sakini 55 yaşlı Fəxrəddin Salmanoğlu Cəfərov yolu keçmək istəyən zaman onu avtomobil vurub. Qəza nəticəsində müxtəlif dərəcəli ağır bədən xəsarətləri alan piyada hadisə yerində keçinib. Faktla bağlı araşdırma aparılır. Abşeron rayonunda yerləşən evlərdən birindən oğurluq edilib, evlərin birindən 5000 manat dəyərində qızıl geyim və məişət əşyaları götürülüb. Abşeron rayon polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Cəlilabad rayon sakini Səlimov saxlanılıb. Şabranda yanğın hadisəsi baş verib, yanğın zamanı 3 nəfər tüstüdən zəhərlənib, zəhərlənənlər Şabran rayon mərkəzi xəstəxanasına aparılıb. Zəhərlənməyə səbəb şəhərdəki 4 mərtəbəli yaşayış binasının elektrik şəbəkəsində baş verən yanğın olub. Yanğın nəticəsində binanın qatı tüstü bürüdüyündən sakinlər dərhal təxliyə edilib. Hadisə yerinə Şabran Dövlət Yanğından Mühafizə hissəsinin yanğın söndürən maşını və canlı qüvvəsi, eləcə də Şabran rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım briqadaları cəlb edilib. Tüstüdən zəhərlənən sakinlər Şabran rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onlara müvafiq tibbi yardım göstərilib, yanğın söndürülüb. Şəmkirdə kürəkəni tərəfindən yandırılan 54 yaşlı qadınla bağlı Səhiyyə Nazirliyi məlumat yayıb, məlumatda bildirilir ki, qadının vəziyyəti elə ağır olaraq qalır. Səhiyyə Nazirliyinin məlumatında qeyd edilir ki, həkimlərin bildirdiyinə görə yanı xəsarətləri 4-cü dərəcəli, yəni dərin nekrozlaşmış olduğundan müalicədə hər hansı bir irəliləyiş əldə etmək mümkün olmur. Səylər davam etdirilir. Xatırladaq ki, avqust ayının 18-i Şəmkir rayonu Sarıtəpə kənd sakini İlqar Məsimovun evində yanğın baş verməsi nəticəsində 2 yaşlı Nicat Sadıqovun meydinin aşkar olunması faktı ilə bağlı daxil olmuş məlumat əsasında dərhal polis və prokurorluq orqanlarının əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilib. Həyata keçirilmiş təxirə salınmaz istintak hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində Şəmkir rayon sakini 33 yaşlı Elmar Sadıqovun gecə saat 3 radələrində qaynatası İlqar Məsimovun evinə daxil olaraq ailə daxili narazılıqlarla bağlı müvəqqəti olaraq ondan ayrılaraq yaşayan 24 yaşlı həyat yoldaşı Mətanət Məsimovanı öldürmək məqsədi ilə özü ilə gətirdiyi benzini yatmış olan qaynanası 55 yaşlı Səltənət Məmmədova və Mətanət Məsimovanın üzərinə, eləcə də evin içərisinə tökərək yandırmasına, nəticədə həmin vaxt evdə olan Elmar Sadıqovun 2 yaşlı oğlu Nicat Sadıqovun həyat yoldaşı Mətanətin ölümünə, Səltənət Məmmədovanın isə müxtəlif dərəcəli yanıq xəsarətləri alaraq xəstəxanaya yerləşdirilməsinə səbəb olmasına kifayət qədər əsaslı şübhələr müəyyən olunub. Faktla bağlı rayon prokurorluğunda cinayət işi başlanılıb. İş üzrə hadisənin şahidləri müəyyənləşdirilərək dindirilib, müvafiq ekspertizalar təyin edilib. Aparılmış əməliyyat axtarış tədbirləri nəticəsində Elmar Sadıqov tutularaq istintaqa cəlb olunub. O, şübhəli şəxs qismində saxlanılaraq dindirilib. İlkin ifadəsində Elmar Sadıqov törətdiyi cinayət əməlini tam etiraf edib. Hazırda cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.
Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.